Büzeyir mağarasında aparılan qazıntılar sübut edir ki, 200 min il əvvəl hətta bu ərazidə qədim insanlar yaşamışdır. Amma əlbəttə Homo sapiensin yaşamasından götürsək, elə o dövrdən də bu ərazi məskunlaşıb və talışlar da bu ərazinin aborigen xalqlarıdır. Sadəcə qədim mənbələrdə kadusilər, kaspilər kimi və digər adlarla gediblər və kadusilərin davamçıları sonra Kadeş, sonra Taguş, nəhayət ərəb dilində talış formasına düşüb. Amma talış etnonimi, yəni talış adı da özündə çoxlu xırda tayfaları birləşdirib. Nə bilim, dreylər, çərojlar, galış və digər xırda-xırda tayfaları birləşdirib və talış da onların ümumiləşmiş adıdır. Burada yaşayan əhalinin danışıq dili, ilkin dili talış dili olur. Talış dili də Fars, Lahıç, Tat, Gilək və digər dillərlə qohumdur. Amma talış dilində əlbəttə elə ifadələr var ki, bilirsiniz ki, Ari tayfaları da eramızdan əvvəl bu ərazilərə köç edib, İran yaylasına zəng gedib çıxıb və ona görə də talış, Fars dilləri, İngilis, Rus, Alman, Fransız, Latın dilləri ilə də qohumluqları var. Yəni ifadələrin çoxu bir-birinə, məsələn, New İngiliscə yenidir, talışca new-yədir, Rusca novidir və yaxud talış dilində deyək ki, hest, İngilis dilində yes, Rus dilində yest. Hest, deməli bəli deməkdir. Bəli, talış dilində go, inək, İngilis dilində cow, Rus dilində korova. Yüzlərlə belə sözlər sağlamaq olar ki, dillərin qohumluqlarıdır. O oradan yaxud.